bir kere icra ile görüşsem icra həll eləyər. İcra amma bugünkü gündə qoymurlar iş görüşümə. Gedirsən sözü deməyə mümkündür. Deyirlər get polis şöbəsi get, lan prokuratoriya get. Bunu sənin bugünkü gündə prezident nəyə qoyub oraya? Kanalımıza Səbirabad rayon Şəhriyar kənd sakini Rafael Fərəcov müraciət edərək bildirir ki, bələdiyyə ilə müqaviləsi olmasına baxmayaraq ona məxsus 5 hektar ərazisini Azərpambıqda işləyən Şahbazov Ənvər və Şahbazov Zaurun saxta sənəd çıxararaq pambıq zavoduna məxsus traktorla onun sahəsini şumlayaraq əkiblər. Əlində bütün sənədləri olan vətəndaş aidiyyatı qurumlara müraciət edərək onun icarəyə götürdüyü torpaq sahəsindən həmin şəxslərin çıxarılmasını və öz müqaviləli torpağının ona verilməsini tələb edir. Mən Səbirabad rayonunun Şəhriyyar kənd sakini Fərəcov Rafael Valihoğlu. Bugünkü günü mənim şikayətim ondan bağlıdır, bu bələdiyyə torpağına görə. Bugünkü günü bələdiyyə torpağı bizdə Şəhriyyarda 700 hektar torpağıdır. Mal təyinatı üçün verilən torpağıdır. Bugün onu çörüb əkin deyirlər. Mən də oradan 5 hektar müqavilə bağlamışam. İl belə 11 ay icarə haqqı da ödəyirəm. İldə də sənəm təzə. Bugünkü gündə mən şikayətim ondan var. Keçənlər taxıl zəmlərimi çövürdülər. Bir şey demədi. Dedilər ki, dəymə, bir illi girib, eyb yox. Bunu da çövürən Nizami kənddə Azərpambıq zavodu var. Elbrus müəllim deyilən adam. Orada işləyir. Şahbazov Ənvər, oğla Şahbazov Zavur. Onlar zavodun traktoruna girib, mənim əkim çövürüm. İndi də gedib, yenə gecə girib həmin yeri şumlayıb, əkin əkiblər. Bugünkü Şahbazov Zavur. Zavod traktoru ilə. Sizin ərazinizdə? Bəli, bəli, mənim ərazim. Bələdiyyə də təsdiqləyir. İcraya da gedmişəm Həsən Həsənovun yanına, Amanov İlhamın yanına, Nəsir Mirzəliyevin yanına. Bunlar bugünkü gündə nəyə baxır? Bəlkə də icra ilə görüşsəm icra həll eləyər. İcra amma bugünkü gündə qoymurlar iş görüşümə. Gedirsən sözü deməyə mümkündür. Deyirlər, get polis şöbəsi get, lan prokuratoriya get. Bunu sənin bugünkü gündə prezident nəyə qoyub oraya? Xalqa xidmət eləmək üçün. Demək bilər ki, vətəndaş gələndə vətəndaşla elə rəftar eləyirlər, elə adam özü qorxur oraya gedməyə. Xahiş edirəm cənab prezidentdən bu belənçi şeylərə baxılsın, dəqiq baxılsın. Bugünkü gündə mən əgər bu Səbirabadda yaşamaq üçün ya gərək pulum olmalıdır, ya adamım olmalıdır, ya da ki burdan çıxmalısam. Mümkündür yaşamaq. Şahbazov Zavur girib, əlində bir saxta sənət var, deyir mən bələdiyyədən götürmüşəm, Bağrov Şahbaladan almışam. Mənim əlimdə bəli, bəli, orta sənət var, 2015-dən həyətimdə 3 dənə inək var idi, Nazım müəllimin dövründə ora satıb qoyub, o yeri mən düzəltmişəm. Amma bugünkü gündə mümkündür, gelsən yerinizsə, ya gərək kimsə öldürə, o yerdə oturur. Mənim o imkanım, özüm şəkər xəstəsi, gözüm zəif görür, böyrəyim xəstə, mən gündə gedib qırğın eləyəsi döyürəm ki. İcrada oturub da bunlar maraqlanmalı ki, bunlar niyə belə eləyir? Baxmırlar. Mənim xahişimdən cənab prezidentdən bizə baxılsın, beləcə kasıb təbəqələri. Məsələ ilə bağlı Səbirabad rayon Şəhriyar kənd bələdiyyəsi ilə əlaqə saxladığı və oradan bildirildi ki, məsələ ilə bağlı artıq aidiyyatı qurumlara məlumat veriblər və torpaq sahəsinin Fərəcov Rafailə icarəyə verildiyini, digər şəxsin isə heç bir sənədləri olmadığını bildirib. Saxta sənədləri yanlışdır. Yəni yanlış bir informasiya yazılıb. Sadəcə bunun yerini götürüb əkiblər də bu vəziyyətdə. Yəni bunun yerinə girən adam, yəni sənəti yoxdur. Bu da müvafiq orqanlara müraciət olunub, inşallah tədbirimizi görəcəyik. Polis, polisdən sonra məhkəmə. 78-ci maddəyə əsasən, torpaq zəbtinə görə həmin insan məhkəməyə cəlb olunacaq.